NASA-da çalışan Azərbaycanlı aya uçacaq. Dünyanın ən sağlam adamları hesab olunan astropnavlardan biri Azərbaycanlı Alin, yəni Ələkbər Al Tərlan oğlu Mirqədirov 1979-cu ildə Bakıda anadan olub. O, NASA-nın 2024-cü ildə aya planlaşdırdığı missiya üçün namizədlərdən biridir. Fəxrlə çatdırdığımız bu xəbərə əlavə olaraq qeyd etmək istəyirik ki, kosmonavtlar dünyanın ən sağlam insanları sayılır, çünki onların tibbi müayinəsi böyük müayinə adlanır. Bu peşənin sahibi dərir digərlərindən daha dərin və çoxsaylı müayinələrdən keçir. Demək olar ki, hər dişi ayrılıqda müayinədən keçməklə bərabər bütün orqanlar və onun hissələri mərhələli yoxlamalar keçir. Bu müayinələrdən sonra sağlam fəzayı uçan kosmonaftlar qayd-anda necə eyni tibbi mükəmməl sağlamlığa sahib ola bilərmi? Məlum olub ki, kosmosda uzun səyahətlər, o cümlədən Mars planetinə səyahət astropnavların mədə-bağırsaq toxumalarının əhəmiyyətli dərəcədə zədələyə bilər. Digər tədqiqatlar da Bu sərahatlərin astropnavların beyininə əhəmiyyətli dərəcədə zərər verə biləcəyini və onların vaxtından əvvəl qocalda biləcəyini göstərir. Astropnavlarda ürək ritimləri ilə bağlı problemlər, kosmosda dekompressiya xəstəliyi, immun sisteminin fəaliyyətinin azalması, infeksiya riskinin artması və yuxu pozuntusu kimi fəsaddlar baş qaldırır. Biz həm yerlimiz Ələkbər Mirqədrova uğurlar arzu edir və o qaydandan sonra da ən az getdiyi qədər sağlam olsun deyirik.